İkinci Qarabağ müharibəsində Siyəzənə ilk gələn şəhid seyfəli, qəhrəmanlıq göstərən şəhidlərimizin uzalsın hər birinin gərək heykəli, kəşfiyyatda olub bir gizir kimi, müddətdən artıq edirdi xidmət, hüzurlu uğrunda o şəhid olub, ruhu şad olsun, məkanı cənnət, gəlim hər gecə məzar bun üstə. Başıbadı olanın fəxr etdiyim, qürur duyduğum getdi əlimdən mənim olanım. Murovun ən yüksək zirvələrində döyüşüb düşməndən alıbdır qisas, bir həftə çəkən döyüş yolunda yaralı əskərləri eriyib xilas. Müddətdən artıq xidmət edirdi vətənə, torpağa adına layiq. Ağır döyüşlərdə Murov dağında şəhidlik zirvəsinə ucaldı sadiq. Pus olan xəyallar, üzmən ümidlər, ürəkdə yarım qalan arzular var. Sadiqdən ailəsinə, ondan xatirə, iki qız övladı qaldı yadigar. Ata-anamın tək oğul övladı idi. Vətən çağırdı, getdi vuruşdu. Cəbrail uğrunda gedən döyüşdə şəhid oldu, şəhadətinə qovuşdu. Şəhadətin mübarəkdir şəhidim. Allahın sevimli bəndəsi sənsən. Apardı yanına səni yaradan. Ruhun şad olsun Mirzəyev Ülvi, sən şəhid kimi köstün dünyadan. Can şəhidim, can şəhidim, sənə yer göy ağlayır qan şəhidim. Can şəhidim, can şəhidim, üzünün nuruna qurban şəhidim. Can şəhidim. Yazar tarixi cəsur qoçaqlar, döyüşdə səni tək igid var idi. Tarix dərsini oxuyan uşaqlar, deyərlər qəhrəman Rəşid var idi. Qorxa olmamısan, igid olmusan, qəhrəman adın daşıyırsan sən. Rəşid, ölməmsən ki, şəhid olmusan. Cənnət-i Rizvanda yaşayırsan sən. Ruhun şad olsun, Həmidov Rəşid. Bilmədin iş günahı, oxladılar balasını. Yat bala dincəl, ay bala, yat bala dincəl. Bilmədin iş günahı, oxladılar balasını. Qurbanov Röyal, şəhid qardaşım, şəhid qardaşım, şərəfli ölüm qismətin oldu. Mənim qəhrəman, igid qardaşım, bizim yox əbədi cənnətin oldu. Bizim yox əbədi cənnətin oldu. Şəhidlər hər zaman gərək yad olsun. Sən də onlardan birisən Röyal. Məkanın cənnət, ruhun şad olsun. Sən ölməmisən, dirisən Röyal. Sən ölməmisən, dirisən Röyal. Səninlə fəxr edir Azərbaycan. Qanı ilə tarix
yazan şəhidimiz. Qürur duyuruq röyalınan hər an, başımızı uca etdi igidimiz, başımızı uca etdi igidimiz, başımızı uca etdi igidimiz, başımızı uca etdi igidimiz. Ruhun şad olsun şəhid qardaşım. Döyüş yoldaşların səndən danışır. Cəsir olmuşsan, igid olmuşsan. Snayper gülləsi tuş gəlib sənə. Hizurlu uğrunda şəhid olmuşsan. Vətənin uğrunda şərəflə sənin müddətdən artıq xidmətin olub. Torpağı düşməndən azad etmək üçün hər zaman ürəkdə niyyətin olub. Onlar iki dost, iki qardaş idi. Dərbədərəm, ay qardaş, mənə bu bir müsibət bəsdi. İlahi cənnət etdi yerlərin, oktyabrın 6-sı ülvi, 9-u mətləb şəhid oldular. Teş qoymadılar biri-birlərin. Məhərrəmov Elməddin şərəflə hər an xüsusi təyinatda xidmət edildi. İlk döyüş yolu Murov dağında kəşfiyyatçı kimi öndə gedirdi. Cəbrailin azad olunmasında yaxından iştirak edən qəhrəman düşmən tankların məhv edib orada ölümlə üz-üzə gedən qəhrəman. Füzulidə gedən ağır döyüşdə şəhadətə qovuşdu igid qardaşım. Şəhadətim mübarəkdir qardaşım. Hər zaman qəlbimizdə yaşayacaqsan mənim nur üzlü şəhid qardaşım. Qardaşımı torpaq aldı qəfildən, yanırdım etnə gəlmirdi əlimdən. Dostların məzarı görür ağlayır, təsəlli anda qapırıq şəkildən. Düşmən texnikasın qənimət kimi gəlib hadruta götürən zaman snayper gülləsi deyib belindən, o an şəhid olub bizim qəhrəman. Döyüşə gedəndə vəsiyyət edib: ana uşaqlarım sənə əmanət, ola bilsin geri qayıtmaram mən. Bu bir talihdir, bu da bir qismət. Eşq ilə baş eydim, bu yazılmış qismətə. Torpağa vətənə bağlı biri idi. 7 il hərbidə eləyib xidmət. Səninlə fəxr edirik, Qafarov Elnur. Ruhun şad olsun, məkanın cənnət. Xreylə mənimlə, anadan şəhidəm, dik tut başını. Sanki ürəyimə dalmışdı sənin. Hər kəslə bir-bir halallaşırdın. Elə görüşürdün ki yaxınlarınla, elə bil ömürlük vidalaşırdın. Gözlərimi qırpmadan döyüşə getdin. 18 yaşında olan qəhrəman, Ağdam uğrunda gedən döyüşdə şəhidlik zirvəsinə uzaldı nurlan. Sizinlə fəxr edib qürur duyuruq. Qazi atanın şəhid övladı, sizin qarşınızda baş əyirik biz. Vətən eşqi ilə böyüdünüz igid övladı. Sən İmam Hüseynə aşiq biri idin, hər zaman əhdivə sadiq biri idin, ən böyük məqama layiq biri idin. Artıq o zirvəyə çatmışam vurğun, artıq o zirvəyə
çatmışam vurğun. Bəlkə də çoxunun yoxdur xəbəri, göstərdin döyüşdə böyük hünəri. Sən xilas etmisən 30 nəfəri, tək özbü oda atmışam vurğun. Ən böyük məqama çatmışam vurğun. Ən böyük məqama çatmışam vurğun. Vurğun sənin şəhidlik oldu qismətin, qəbul oldu duaların, ibadətin. Kərbəlayı mübarəkdir şəhadətin. Sən indi nur içində yatmışsan vurğun, ən böyük məqama çatın. Vətənə şərəflə eylədi xidmət, savaşdı haqq yolunda Allaha xatir, hüzuru uğrunda gedən döyüşdə şəhidlik zirvəsinə ucaldı Samir. Sən bu dünyada qəhrəman kimi 22 oktyabr ömrü bitirdin. Ruhun şad olsun, rahat yat şəhidim. Sən öz borcunu yerinə yetirdin. Şəhid atası, şəhid anası, alındı Samirin qisası. Bilirəm ağırdı qardaş acısı, Allah səbir versin şəhid bazısı. İnan Allah heç kəsin qəlbinə cavan qardaş dağı vurmaz. Bir zərihim var ki aləm oda divana. Vətənin dar günündə dözmədi qəlbin, adını yazdırıb könüllü getdin. Deyirdin şəhidlik gözəl zirvədir, rahat yat şəhidim, arzuva yetdin. Bu bağlı uğrunda döyüşdə Fərhad, əbədi həyata yumdu gözlərin. Cismin məzarda, torpağın altda, torpağın üstündə qaldı izlərin. Həsrətin bizi yandırıb yaxır, sənsiz ürəyimiz virandı Fərhad, yadigar verib getdiyin sahad, şəhid olduğun gün dayandı Fərhad. Xüsusi təyinatda xidməti olub, çox çətin yollar keçib ağalı, şəhidlik onun İsməti olun, haq yolun özü seçib ağalı. Ölümün gözünə dik baxa-baxa, özün düşünmədi, düşündü bizi. Məhv edib düşməni çıxartdı yoxa, qəhrəman kimi qoyaraq izi. Xocavənd uğrunda döyüş zamanı, əbədi olaraq yumdu gözlərin, vətənə qurban edərək canı, qəhrəmanına döndü bizlərin. Seçnə qurbanim, vay vay, oxlu. Cəbrayıl Füzuli Zəngilanın azadlığı üçün olub Sabirin rolu, o evin tək oğul övladı idi. Uzatdı zirvəyə onun haq yolu. Savaşıb şərəflə canından keçib, düşmən əskərlərin məhv edib bir-bir. Bu badlı ətrafında gedən döyüşdə şəhadətə qovuşub Hüseynov Sabir. Fəxr eylə mənimlə anacan şəhidəm. Şərəfli həyat yolu, şərəfli ölüm, sənin tək iqidə olubdu qismət. Səni unutmarıq biz, unutdurmarıq. Ruhun şad olsun, məşalın zənnət. Mən bu şeiri
şəhid güləliyə qusala həsr edirəm. Torpağın üstünə axıdıb qanı, vətən uğrunda vermisən canı, sən Füzulidə döyüş zamanı şəhid olmuşsan. Bu xəbər yaman sarsıtdı bizi, qəhraman kimi qoyaraq izi, oktyabrın 28-i şəhid olmuşsan. Könüllü döyüşüb bir qardaşın da, mən baş əyirəm sənin qarşında, gözəl çağında 19 yaşında şəhid olmuşsan. Bu məqam hər kəsə olmaz ki qismət, ruhun şad olsun, məkanın cənnət. Son nəfəsvə qədər almışsan qisas, ağır döyüşlərlə vuruşmuşsan sən, yaralı əskərləri etmişsən xilas, Şuşada şəhadətə qovuşmuşsan sən, sən Qarabağla görüşə getdin, mənfur düşmənə olmadın təslim, son dəfə Şuşaya döyüşə getdin, ruhun şad olsun, Quliyev alim. Qanıyla tarix yazan qəhrəman, arzularımızda, diləyimizdəsən, unutmarıq biz səni heç zaman, sən bizim hər an ürəyimizdəsən. Qəlbinin parası, sinədə yarası, yıxılıb qəddini əyməsin deyə, əskərin köməyinə çatan qəhrəman, dostuna güllə dəyməsin deyə, sinəsin qabağa atan qəhrəman. Vətəni canından çox sevən bir insan, qoymadı yaxına bir metr yadı, arzusu olub can verən zaman, oxuduğu məktəbə verilsin adı. Bizi arzuya çatdıran gidin, hər bir sözü yad olsun gərək. Arzusun yerinə yetirin şəhidin, qardaşağanın ruhu şad olsun gərək. Unutmaq olarım sizi şəhidlər, dünyanı heylətə salan oldunuz. Baxanda hiss olunurdu üzündə, qisas hissi ilə yaşayırdın sən, qorxu olmayıb sənin gözündə, kəşfiyyatçı adını daşıyırdın sən. Əskər yoldaşınla o son görüşdə, danışardın qismət alın yazından, Füzulidə gedən ağır döyüşdə, deydi qəlpələr düz boğazından. Mələklər alıb dörd bir yanını, şəhidim ən uca yerdə yerləşir, sən vətən üçün verdin canını, ruhun şad olsun, Abbas ol Bəşir. Yandı ürəyim yaralı, yaralı, qandı ətəyim yaralı, yaralı, tez gəl köməyim. Yazdırıb adımı, könüllü getdin. Son nəfəsvə qədər Ramiz döyüşdün, Şuşa uğrunda gedən döyüşdə, Noyabrın 7-si minaya düşdün. Sən şəhid oldun vətən yolunda, ruhun hər zaman yaşayır sənin. Qardaşın oğluna adımı verdilər, qəhrəman adımı daşıyır sənin. Xəstə anası üçün yaşayırdı o, arzu edirdi tez sağalıb cəzə, hayf bunu görmək qismət olmadı, şəhidlik qismət oldu Ramizə. Qəlbimizdə o qədər ağrı, acı var, ruhumuzun sənə ehtiyacı var. Ehtiyacı var ruhumuzun. Hadrut Füzuli Cəbrayil üçün
her an hazır idi keçsin canından. Bu Bağlıda, Zəngilanda cəsarət ilə döyüşüb torpağa qatıb qanından. Şuşa uğrunda gedən döyüşdə şəhidlik zirvəsinə ucaldın Nizad. Sən cənnətlə müjdələnmişsən, sənə bəxş olunub əbədi həyat. Qəhrəman adın daşıyırsan sən, həm bu dünyada, həm o dünyada əbədi olaraq yaşayırsan sən. Bədərəm, ay qardaş, mənə bu bir müsibət bəsdi, çıxanda sinövəşim əsdi. Cəbrayıl, Füzuli, Xocavənd uğrunda gedən döyüşlərdə iştirak edib, dörd gün neytralda qalıb, yaralı vəziyyətdə, çoxlu qan itirib, özündən gedib. Yaralı qardaş, qafalı qardaş. İlk yardım göstərən əsgər yoldaşı gəlmişdi onu xilas etməyə. Neytraldan onu çıxardanda o arzu edirdi evə şəhid getməyə. Peyğəmbər buyurdu ki, əgər duan qəbuldursa şəhid olacaqsın. Ondan üstün bir şey yox. İstənilə bilən ən üstün şey budur. 50 gün komada qalan igidimiz ayılıb özünə gələ bilmədi. Dekabrın 16-sı şəhid oldu Saad Mirzə. Şəhidlər ölməz ki, o da ölmədi.